Zakir Həsənov orduya göstəriş verdi, hər an hazır olub. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Hərbi qulluqçuların peşəkarlıq səviyyələrinin daha da yüksəldilməsində Türkiyə Silahlı Qüvvələrinin təcrübəsinə əsaslanan komando hazırlığı kurslarının xüsusi əhəmiyyəti var. Axaraz xəbər verir ki, bunu Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov yeni yaradılan əməliyyat hərbi hissəsində şəxsi heyətə biletlərin təqdim edilməsi mərasimində deyib. Müdafiə Naziri şəxsi heyətə silahlı qüvvələrin Ali Baş Komandanının yeni döyüş tapşırıqlarının icrasına hər an hazır olmaları barədə müvafiq göstərişlər verib. General Polkovnik Həsənov Azərbaycan ordusunun hərbi qulluqçularının eləcə də hərbi hissənin şəxsi heyətinin vətən müharibəsində göstərdikləri şücaət və qəhrəmanlıqları yüksək qiymətləndirdiyini bildirib. Azərbaycan 2 erməni əsiri geri qaytardı. Azərbaycan humanizm prinsiplərini növbəti dəfə əsas tutaraq 26 noyabrda 2 nəfər erməni əsilli şəxsi Ermənistan tərəfinə təhvil verib. Yeni Sabah az xəbər verir ki, bu haqda Azərbaycan Respublikasının əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının məlumatı yayıb. Sözü gedən şəxslərdən biri 16 noyabr 2021-ci il tarixdə Ermənistanın təxribatları nəticəsində dövlət sərhədində baş vermiş döyüş əməliyyatları zamanı yaralı vəziyyəti saxlanılan 03.03.1993-cü il təvəllüdlü Aramyan Arin Jirayeviçdir. Bu müddət ərzində Aramyan Arinə zəruri tibbi yardım göstərilərək müalicəsi təşkil edilmişdir. Təhvil verilmiş digər şəxs 13.09.2000-ci il təvəllüdlü Musaliyan Mihran Ernest Ağdam rayonu istiqamətində Azərbaycan hərbi qulluqçularının xidmət etdiyi əraziyə daxil olarkən saxlanılmışdır. Aparılmış ilkin araşdırmalar nəticəsində Musaliyan Mihranın mülki şəxs olduğu və yolu azaraq Azərbaycan hərbi qulluqçularının xidmət apardığı əraziyə daxil olduğu müəyyən edilmişdir. İlham Əliyev Soçiyə getdi. Noyabrın 26-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinin dəvəti ilə Rusiya Federasiyasının Soçi şəhərinə işgüzar səfərə gedib. Axaraz xəbər verir ki, bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Paşinyan Soçiyə getdi. Ermənistanın baş naziri Nikol Paşinyan üç tərəfli görüşdə iştirak etmək üçün Rusiyanın Soçi şəhərinə yola düşüb. Axaraz xəbər verir ki, məlumatı Aysov yayıb. Rusiya Qarabağdakı ermənilərə yeni yardım verdi. Azərbaycanın Qarabağ iqtisadi zonasının bir hissəsində müvəqqəti yerləşdirilən Rusiya sülh məramları keçmiş Əsgəran rayon sakinlərinə humanitar yardım ediblər. Axaraz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Əsgəran rayon sakinlərinə ümumi çəkisi 1 tona yaxın humanitar yük ayaqqabı, geyim və məişət əşyaları, həmçinin 1-5-ci sinif şagirdləri üçün məktəb dəstləri təhvil verilib. Şərqi Göyçə silsiləsində möhtəşəm əməliyyat. Ordumuz Zəngəzurda belə irəliləyib. Ermənistan Müdafiə Nazirliyinin keçmiş rəisi General-Mayor Arşak Karapetyanın bir sıra absurd və primitiv təxribatları ötən ilin noyabrında üç tərəfli sülh sazişinin imzalanmasından sonra regionda bərqərar olmuş sülhün nə qədər kövrək olduğunu göstərdi. Ermənistan hakimiyyəti iki ölkənin sərhədlərinin delimitasiyası və demarkasiyası ilə bağlı ilk növbədə dialoq yolu ilə yekun qərar vermək əvəzinə ənənəvi Paşinyan imitasiyasına əl atıb. Kanal Az xəbər verir ki, kapitulyasiya elan edən ölkənin çarəsizliyinin bütün mənzərəsini təsvir etmək və Azərbaycan ordusuna qarşı son qanlı təxribatın şübhəli nəticələrini öz vətəndaşlarına faktlarla göstərmək üçün Kaliber layihəsinin komandası yenidən öz mənbələrinə müraciət edərək ölkələrimiz arasında dövlət sərhədinin ədalətli şəkildə bərpa edilməli olduğu yerdə Ermənistan üçün hazırki acınacaqlı mənzərəni ümumiləşdirib. Belə ki, Arşak Karapetyanın Qaragöl gölündə peyda olmasından və Azərbaycan Silahlı Qüvvələrinin təchizat yollarına qabiyon postu quraşdırmaq barədə həyasızcasına planından sonra Ermənistan ordusunun 4 dayaq məntəqəsi hərbçilərimizin nəzarətinə keçib. Demək olar ki, 2 gün sonra noyabrın 16-sında Azərbaycan Silahlı Qüvvələrinin bölmələri daha 2 postu zəbt edərək düşməni qayıtmaq və ərazidəki istənilən prioritet əraziləri zəbt etmək imkanından məhrum edib. Ustalıqla həyata keçirilən və ən əsası qansız yer dəyişmənin nəticəsində cənub-şərq istiqamətində Çilligül Ermənistanın Verişen kəndi və Gorus şəhəri istiqaməti, həmçinin qərb istiqamətində göstərilən koordinatlara bərabər məsafədə Şəki və İşxanasar şəhərlərinə vizual müşahidə və birbaşa atəş təsiri sektorları genişləndi. Sonuncu deyilənlər ordu hissələrimizin dəniz səviyyəsindən 2794 metr hündürlükdə olan Kilsəli dağını və dövlət sərhədinin göstərilən perimetri boyunca bir sıra adı açıqlanmayan strateji əhəmiyyətli yüksəklikləri tutması nəticəsində mümkün olub. Bunun sayəsində gölün şimal hissəsinə böyük işıqlı vulkanik dağının arxasına aparan kommunikasiya yollarının təhlükəsizliyini təmin etmək və Sisyan-Gorus avtomobil yolunun hissəsini birbaşa vizual nəzarətə götürmək mümkün oldu.
Bu Azərbaycan silahlı qüvvələrinə strateji zərurət yaranarsa, Ermənistanın bütün cənubunu paytaxtdan ayırmağa, Naxçıvanı onsuz da qısa olan boğazı daraltmağa və ya de facto olaraq Laçın dəhlizindən çıxışı lokal şəkildə bağlamağa imkan verir. Qeyd etmək lazımdır ki, bütün bu yer dəyişmələr və infrastruktur təkmilləşdirmələri qar yağıntılarından əvvəl aparılıb, bu isə yamac ərazi boyunca təchizat yollarının təhlükəsizliyini təmin edir. Erməni revanşistlərin noyabrın 16-sında Azərbaycanın 7 hərbçisinin ölümü və 10 hərbçisinin yaralanması ilə nəticələnən təxribatına baxmayaraq, ordumuz ölkələr arasında təbii sərhəd bariyeri olan Şərqi Göyçə Dağ silsiləsi üzərində tam nəzarətin qurulması ilə bağlı möhtəşəm planı sona qədər uğurla həyata keçirdi. Məhv edilənlərin və əsir götürülmüş diversantların sayını bugünə kimi rəsmən elan edə bilməyən düşmənə sarsıdıcı dərs verən Azərbaycan silahlı qüvvələrinin bölmələri qarşıya qoyulan bütün tapşırıqları şərəfli yerinə yetiriblər. Xüsusən qeyd edək ki, düşmənin qənimət kimi götürülən silah-sursat, nəqliyyat vasitələri və texniki vasitələri arasında təkcə sərhəd xəttində növbə çəkmək üçün deyil, həm də məhz diversiya terror fəaliyyətlərinin aparılması üçün istifadə olunan nümunələr də var. Nəticədə Kəlbəcər istiqamətində yalnız bir hissədə ən hündür nöqtəsi dəniz səviyyəsindən 3800 metr yüksəklikdə olan Qatarqaya dağından başlayaraq Şərqi Göyçə dağ silsiləsi boyunca cənub atsız yüksəklikləri və dəniz səviyyəsindən 2900 metr yüksəklikdə olan Dəmirdağ dağına qədər Azərbaycan ordusu bütün strateji əhəmiyyətli nöqtələri tutaraq yeni dayaq məntəqələri yaratdı. Qısa müddət ərzində onlara rabitə yolları və təhlükəsiz daimi təchizat yolları çəkildi. Terror və təxribat aktları törətmək üçün düşmənin ərazimizə daxil ola biləcəyi ərazilərdə nəzarət quruldu. Qərbi Azərbaycanın Zod, Azad, Zərkənd, Nərimanlı kəndləri bütün yol infrastrukturu ilə, yəni məhz Basar-Keçər Zod yolu hazırda silahlı qüvvələrimizin tam atəş nəzarəti altındadır. Yüksəkliklərdə qurulan yeni dayaq məntəqələri sayəsində Azərbaycanın Kəlbəcər rayonunun bir neçə kəndinin təhlükəsizliyi təmin edilib. Qeyd edək ki, bölmələrimiz tərəfindən dövlət sərhəddində mühüm məntəqələrin tutulması ilə paralel olaraq düşmənin əldə qıyırma yük maşınlarının kuzovunda yaradılan postları və sığınacaqları məhv edilib. Eyni silsilə boyu dəniz səviyyəsindən müvafiq olaraq 3036 və 3051 metr hündürlükdə olan Kumurdağ və Kömürdağ dağlarının tutulması Azərbaycan silahlı qüvvələrinin Əzizli kəndi və Qərbi Azərbaycanın Nərimanlı kəndinə gedən yol istiqamətində vizual müşahidə və birbaşa atəş təsiri sektorlarını genişləndirməyə imkan verib, cənubda olan Maral dağına qədər 3426 metr hündürlükdə olan Kötüdağ və Tərxıqdakı atsız yüksəkliklər üzərində tam nəzarətin yaradılması mövqelərimizə cinahdan gələn təhlükələri neytrallaşdırıb. Sərhəddə strateji əhəmiyyətli yüksəkliklərin tutulması əməliyyatının başa çatmasından sonra yuxarı Şorca və aşağı Şorca kəndləri, habeli onların Qərbi Azərbaycanın Daşkənd kəndi istiqamətində lokal avtomobil yoluna yeganə çıxışı Oğuz içi kimi görünməyə başladı. Ordumuz qarşıya qoyulan tapşırıqları yerinə yetirməklə yanaşı, həm də ətraf ərazinin tam təhlükəsizliyini təmin edib, yeni dayaq məntəqələrinin daimi və fasiləsiz təchizatını yoluna qoyub. Sadə dildə desək demək olar ki, bütün əsas yol qovşaqları və giriş yolları eləcə də sərhəddə çox yaxın kəndlər bundan sonra silahlı qüvvələrimizin cəza tədbirləri görə biləcəyi qədər əl çatan məsafədədir. Düşmənin təxribatlarına baxmayaraq silahlı qüvvələrimiz demək olar ki, cəmi 2-3 günə sərhədlərin demarkasiyası və delimitasiyasının həllinin daha çox yaxınlaşılmasına nail oldular. Bununla regionda hərtərəfli sülhə gedən yolları sadəcə məsafə baxımından deyil, zaman baxımından da yaxınlaşdırdı.